Rusiya Ermənistanın əli ilə Azərbaycan neft boru kəmərlərinə hücum hazırlayır. Bu barədə Britaniyanın Express nəşri yazı dərc edib. Bildirilib ki, Rusiya Prezidenti Vladimir Putin Azərbaycandan qazı nəql olunduğu boru kəmərlərini sıradan çıxarmaq üçün erməni hərbiçilərinə təlim keçməyə icazə verəcək. İngilis nəşrinə görə, çarəsiz Rusiya bunu Avropaya qaz axınının qarşısını almaq üçün planlayır. Bununla bağlı kəşfiyyat mənbələri xəbərdarlıq edir. Lakin sözü gedən hücum çətin ki, iqtisadi dağıdıcı münaqişəyə son qoymaq istəyən və dırnaqarası sülh planı çərçivəsini müəyyən edən Çin liderlərini sevindirsin. Ekspresin yazdığına görə, plan həm də onun nəticələrini müzakirə etmək üçün sonuncu Münhen Təhlükəsizlik Konferansına toplaşan NATO-nun yüksək səviyyəli nazirləri və hərbi komandirləri arasında narahatlıq yaradıb. Nəşrin vurğuladığı kimi, Avropa İttifaqının Rusiya tədarükündən uzaqlaşdırılması qərarından sonra Azərbaycan Avropa üçün getdikcə daha qiymətli təbii qaz mənbəyinə çevrilib. Mənbələrin dediyinə görə, bunun qarşısını almaq üçün Moskva öz xüsusi təyinatlarını Ermənistanda nəzarət edə bilən qüvvələr yaratmağa icazə verib. Plan, Xəzər dənizinin Azərbaycan sektorundakı Şahdəniz qaz yatağından təbii qazı Türkiyəyə və onun hüdudlarından kənara nəql edən Cənubi Qafqaz boru kəmərinə hücumu nəzərdə tutur. Bildirilir ki, Moskva Azərbaycanın NATO-nun Şimali Atlantika Əməkdaşlıq Şurasına qoşulmasından və 1994-cü ildə sülh naminə tərəfdaşlıq çərçivəsi sənədini imzaladıqdan sonra getdikcə artan qərb mövqeyindən narazıdır. Əgər Qərb Rusiya Federasiyasını məhv etməyə və onun dağıntıları üzərində nəzarəti bərqərar etməyə nail olsa, Rus xalqı qorunub saxlanmaya bilər. O zaman Rus xalqı yox, Moskvalılar, Urallılar və başqaları olacaq. Yeni Sabah Nöqtaz xəbər verir ki, bunu Bazar günü Moskva Kreml-Putin proqramı üçün Rusiya Bild telekanalına müsahibəsində Rusiya Prezidenti Vladimir Putin deyib. Putin bildirib ki, Qərbin bir məqsədi var, Rusiya Federasiyasını sıradan çıxarmaq. Rusiya yalnız bir ölkənin, ABŞ-ın maraqları naminə sülhün qorunmasının əleyhinədir. Əgər biz bu yolla getsək, mən hesab edirəm ki, Rusiyanın bir çox xalqlarının və hər şeydən əvvəl əlbəttə ki, Rus xalqının taleyi köklü şəkildə, yaxşı, əsaslı şəkildə dəyişə bilər. O, Rus xalqı kimi etnik qrupun bugün mövcud olduğu formada yaşaya biləcəyini heç bilmirəm. Moskvalılar, Urallılar və s. olacaq deyə əlavə edib. Rusiya dövlətinin başçısı vurğulayıb ki, bu planlar kağız üzərində qurulub. O əlavə edib ki, Rusiya münasibətlərin qurulması şəraitində bu barədə tərəfdaşlıq səbəbi ilə danışmamağa çalışıb. Amma hər şey var, hər şey yazılıb, hər şey bir vərəqdə yazılıb. Biz buna cavab verməyə məcburuq. Prezident onu da bildirib ki, Qərbin yeganə məqsədi Rusiyanı indiki formada sıradan çıxarmaqdır. Putinin fikrincə, Qərb ölkəni yalnız hissə-hissə, sivil xalqlar ailəsinə qəbul edə bilərdi. Putin, Qərb Rusiyanı parçalamaq istəyir deyərkən, Ukraynaya qarşı işğalçılıq müharibəsini əsaslandırmağa çalışır. Yəni Kreml sahibinin məntiqinə görə, əgər Qərbin Rusiyanı parçalamaq planı illər öncə tərtib olunubsa, o Ukraynaya qarşı müharibəyə başlamaqla zərbəni birinci endirib. Bu, Putinin illər öncəki müsahibəsində. Leningrad küçələri mənə bir şey öyrətdi ki, əgər dava qaçınılmazdırsa birinci vurmalısınız prinsipinə əsaslanır. Axar Nöqtaz xəbər verir ki, bu sözləri politolog Elxan Şahinoğlu Rusiya lideri Vladimir Putinin son müsahibəsində Qərbin məqsədinin Rusiyanı parçalamaq və kiçik dövlətlərə bölmək olduğu haqda fikirlərini şərh edərkən deyib. SSR-i dağıldıqdan sonra Qərb ölkələri Rusiya ilə tərəfdaşlıq münasibətləri qurdular. Demokratik əsasda prezident seçilən Boris Yeltsinlə sıx əməkdaşlığa başladılar. Rusiyanı dırnaqarası böyük yetkiliyin sıralarına qatmaqla təsisatı böyük səkkizliyə çevirdilər. Ancaq Rusiyanın Çeçenistanda başlatdığı dağıdıcı müharibə, şəhəri və kəndlərin bombalanması, minlərlə günahsız insanın həlak olması Qərb ölkələrini xeyri düşündürdü. Putin hakimiyyətə gəldikdən sonra Çeçenistana qarşı növbəti müharibəyə başladı və böyük itkilər hesabına bu bölgəni ram etdi. Qərb ölkələri Rusiyanın həddən artıq gücdən istifadə etməsindən narahat oldular. Buna baxmayaraq, ABŞ və Avropa ölkələri Çeçenistanda iki müharibəni qısa müddətdə unutdu və Putin Rusiyası ilə əməkdaşlığı davam etdirdilər. Çünki bütün hallarda Çeçenistan Rusiya ərazisi idi və Qərb Kremlin ərazi bütövlüyünü təmin etmək hüququnun olduğunu qəbul etdi. 2000-ci illərin əvvəllərində Qərb liderləri Putinlə tez-tez görüşür, onunla geniş fikir mübadiləsi aparırdılar. Ancaq Rusiyanın Gürcüstana qarşı başlatdığı müharibə qırmızı çizgilərin aşılması idi. Buna rəğmən, Qərb yenə də Rusiyanı bağışlamağa hazır idi. Təsadüfi deyil ki, Gürcüstana qarşı başlatdığı müharibəyə görə Rusiyaya qarşı sanksiyalar qəbul edilmədi deyə politoloq vurğulayıb. Elxan Şahinoğlunun sözlərinə görə, bütün bunlar Kremli arxayınlaşdırdı və 2014-cü ildə Kırımın ilhaqını həvəsləndirdi. Qərb bu dəfə Kremlin şıltaqlığını bağışlamadı
və Rusiyaya qarşı sanksiyalar qəbul etdi. Kreml nəticə çıxarmadı və 2022-ci ildə Ukraynaya qarşı işğalçılıq müharibəsinə başladı. Qərbin bütün bunlardan sonra Rusiyanı zəiflətmək və ya parçalamaq kimi planının olduğunu istisna etmək mümkün olmaz. Belə bir plan varsa, bu, Rusiyanın Kırımı ilhaqından sonra tərtib olunub. Kreml sahibinin narahatlığı Rusiyanın yerində kiçik dövlətlər yaratmaq istəyirlər cümləsindən anlaşılandır. Qərbin SSR kimi imperiyanı dağıtmaq təcrübəsi var. Rusiya isə SSR-dən güclü dövlət deyil. Bakıda Arutunyanı ələ salırlar. Vardanyana isə Kremlin marioneti deyirlər. Yeni Sabah.az xəbər verir ki, bunu erməni ekspert Serob Marutyan yazıb. Bir neçə gün əvvəl Arayık Arutunyan Ruben Vardanyanı dırnaqarası dövlət naziri vəzifəsindən azad edib. Məlum olduğu kimi, Ruben Vardanyan Qarabağa nazir təyin olunan andan Azərbaycanda ona qarşı kəskin mənfi münasibət formalaşıb. Laçın dəhlizinin bağlanmasından sonra isə dırnaqarası blokadanın götürülməsi üçün ilkin şərtlərdən biri olub. Ruben Vardanyan Qarabağı tərk etməli idi. Ruben Vardanyanın işdən çıxarılması Qarabağ hakimiyyəti üçün kifayət qədər ciddi nəticələr verəcək. O mənada ki, Xankəndidə Ruben Vardanyandan dırnaqarası qurtulma qərarına gəlsələr, belə demək mümkünsə, bu geri çəkilmək demək olacaq. Azərbaycana boyun əymək, bu da öz növbəsində son dərəcə pis vəziyyət yaradacaq. İndi isə Ruben Vardanyan artıq nazir olmayanda aydın olur ki, Xankəndi Bakının prezident kimi istifadə edə biləcəyi qərar qəbul edib və artıq ondan istifadə edir. Azərbaycan mediası Vardanyanın işdən çıxarılmasına müsbət reaksiya verir. Vardanyan hər mənada Kremlin marioneti kimi təqdim olunur. Azərbaycan prezidenti İlham Əliyevin sözlərinin həddən artıq çəkiyə malik olduğu vurğulanır. Azərbaycan mətbuatının yazdığına görə Arayık Arutunyan hətta İrəvandan və Moskvadan təbii ehtiyacları qarşılamaq üçün icazə istəyir deyə onun Əliyevin tələbini yerinə yetirməkdən başqa yolu qalmayıb. Yəni, Azərbaycan tərəfi artıq baş verənləri Azərbaycan dövlətinin Qarabağın Azərbaycanın inteqrasiyası yolunda növbəti qələbəsi kimi təqdim edir. Bu kampaniya daha bir neçə gün, bir neçə həftə davam edəcək və Qarabağlılar istəsə də, istəməsə də bunun nəticələrini udmalı olacaqlar. Yeri gəlmişkən, problem nə Arayık Arutunyanı qaralamaq, nə də Ruben Vardanyanı qorumaqdır. Sadəcə olaraq, dırnaqarası mühasirədə olan Qarabağ erməniləri üçün insani psixoloji baxımdan kifayət qədər xoşa gəlməz və məyus edici ola biləcək faktı qeydə almaqdır, deyə Marutyan yazıb. Azərbaycan, Türkiyə və Rusiya arasındakı məsləhətləşmələr, Qərbin istəyli sülh prosesini tormozlayan Ermənistan hökumətini tələsdirmək, yeni addımlara sövq etməklə nəticələnəcək. Yeni Sabah.az xəbər verir ki, bunu politoloq Elxan Şükürlü deyib. Ekspert bölgədəki son geosiyasi proseslərə diqqət çəkib. Prezident İlham Əliyev Türkiyəyə səfərə gedib. Prezident Türkiyəli həmkarı Rəcəb Tayyib Ərdoğanla görüşəcək. Fevralın 27-sində isə Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Azərbaycana 2 günlük səfərə gələcək. Bundan əvvəl, fevralın 24-də isə Prezident Ərdoğanla Rusiyalı həmkarı Putin arasında telefon danışığı olub. Beləliklə, açıqlanan rəsmi məlumatlar onu göstərir ki, 2020-ci ildə Qarabağ savaşından sonra qurulan Rusiya-Türkiyə-Azərbaycan üçlüyünün qarşıdakı mərhələdə atacağı addımların yenidən dəqiqləşdirilməsinə, məsləhətləşmələrinə və son saatlarının tutuşdurulmasına ehtiyac yaranıb. Böyük ehtimalla bu məsləhətləşmələr Qərbin istəyi ilə sülh prosesini tormozlayan, ən azı onu Türkiyədəki prezident seçkilərinə dək uzatmaq tapşırığı olan Paşinyan hökumətini tələsdirmək, yeni addımlara sövq etməklə nəticələnəcək.